Rusiya Müdafiə Nazirliyinin rəsmi saytından verilən məlumata görə S-500 Zenit raket sisteminin sınaqları Kapustin yar poligonunda keçirilib. Kapustin yar poligonunda S-500 Zenit raket sistemi sürətli ballistik hədəflərə qarşı sınaq döyüş atışlarını icra edib. Obyektiv nəzarət vasitələrinin məlumatına görə hədəf vurulub deyə məlumat da bildirilir. Galanius RIA Novosti da xəbər verir ki, Zenit raket sistemi S-500 ehtimal olunan düşmənin mövcud və perspektivli hava kosmik hücum vasitələrinin bütün spektrini məhv etmək üçün nəzərdə tutulub. Qeyd olunur ki, S-500 Zenit raket sisteminin dünyada analığı yoxdur və ehtimal olunan düşmənin bütün yüksəklik və sürətlər diapazonunda mövcud və perspektivli hava kosmik hücum vasitələrinin bütün spektrini məhv etmək üçün nəzərdə tutulmuşdur. Tam sınaq dövrü başa çatdıqdan sonra avadanlıq planları ilə ilk hava hücumundan müdafiə sisteminin Moskva yaxınlığındakı hava hücumundan müdafiə birliyinə tədarükü nəzərdə tutulur. Xatırladaq ki, Prometey yüksək potensiallı universal uzaq məsafəli və yüksəklik tutma kompleksidir. Sistem nəinki ballistik, həm də aerodinamik hədəfləri, həmçinin qanadlı raketləri, döyüş təyyarələrini və helikopterlərini məhv edə bilir. Məhv etmə radiusu təxminən 600 km təşkil edir.